Ağcabədidə sürücünün ağır yaralanması ilə nəticələnən yol qəzası baş verib, hadisə rayonun Hacıbədəlli kəndində qeydə alınıb. Xəzər Məhərrəmov idarə etdiyi Şaqman markalı yük avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirərək yol kənarındakı iri gövdəli ağaca çırpılıb. Nəticədə sürücü ağır yaralanaraq rayon mərkəzi xəstəxanasına çatdırıblar. Vəziyyəti ağır olduğundan paytaxtdakı xəstəxanalardan birinə göndərilib, faktla bağlı araşdırma aparılır.